Sonda Bakıdakı bir nömrəli orta məktəbdə Bakı şəhər üzrə təhsil idarəsinin təşkilatçılığı ilə Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 25-ci il dönümünə həsr olunan bayram tədbiri keçirilib. Tədbirdə Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Məhəbbət Vəliyeva, Müdafiə Nazirliyinin nümayəndələri, incəsənət adamları və qonaqlar iştirak edib. Tədbirdə Azərbaycanın müstəqillik tarixində keçdiyi yoldan bəhs olunub. Daha sonra məktəbdən kənar təhsil müəssisələri və ümumi təhsil məktəblərinin bədii öz fəaliyyət kollektivinin ifasında vətənə həsr olunan şeir və mahnılar səsləndirilib. Rəqslər, ədəbi, bədii kompozisiyalar nümayiş etdirilib. Bu saat